Bugünkü gecədə, bugünkü gecədə. Demək, kanalizasiya borusu torpaq aralanıb, kanalizasiya borusunu iki yerə bölüb. Bütün çirkab sular axır. Axır digər binaları da qəzalı vəziyyətə salacaq. Yəni, xəbərdarlıq da olunub ki, gəlin, baxın, köməklik göstərin, heç olmasa qalan evlər çat olmasın, qəzalı vəziyyətə düşməsin, heç kim hələ ki baxan yoxdur. Bax, bugünkü gündə kanalizasiya iki yerə bölünüb turba, torpaq aralanıb, evlər də tam bərbad günə qalıb. Hələ ki, baxan da yoxdur ki, bu gəlib qarşısını alsınlar ki, digər evlərə yəni, ziyanlıq olmasın. Heç kim də baxmır. Yəni, nəticə bax öz qabağındadır. Daha da evlər, digər evlərdə qəzalı vəziyyətinə düşəcək, həmçinin 5 mərtəbələrdə qəzalı vəziyyətinə düşəcək. Çünki bura sürüşmə zonasıdır. Bakının Zığ qəsəbəsində Hatəm Allahverdiyev küçəsindəki bir çox evlər torpaq sürüşməsi səbəbindən qəzalı vəziyyətə düşüb. Sakinlər deyir ki, 59 ailə təzminat alaraq başqa əraziyə köçürülsə də, hazırda 40 ailə hələ də köçürülmələrini gözləyir. Yağış yağanda vəziyyət daha da pisləşən ərazidə sürüşmə hər an yeni problem yaradır. Səfərovlar, problem bizdə o sürüşmə zonasıdır. Evlər çart verib, çartlayıblar. Fövqəladənin aktı var əlimizdə ki, evdən çıxarılsın. Qəzalı yazılıb, çıxarılsın. Ekoloji və təbii səbəblərdən də veriblər, sənət veriblər. Evin qupçası var, hər bir şey var. O, bu Etibar Yolçu evdir, icra başçının müavinli veydidir. Şeyləs, burada fövqəladənin aktıdır, göstərilir. Bu ekologiyadır, təbii sərvətlərdən verilib, 2017-ci ildə verilib bu. Bu da evin qupçasıdır, yəni çıxarışı var, deyirlər. Sonra deyirlər ki, evin sənədsadı yoxdur da. Var, bu bizə hələ də deyirlər ki, baxılır sizin işlərinizə, hava baxılacaq, necə baxılacaq, hava veriləcək bizə pul mu və yaxud da haradasa bir yerdə məskunlaşmaq üçün. Hələ də ortalıqda heç nə yoxdur. İndi bizim də tələbimiz odur ki, bizə Dədə Qorqudan bizdən qabaq 59 nəfəri çıxarılıbdır, Dədə Qorqud deyilən qəsəbəyə göndərilib, orada bataqlıqdır. Yarı insanlar orada ev tikibdir, yarısı yox. Ona görə tikilmir ki, kim bataqlığa düşürsə, suya düşürsə, tikə bilmir. Bizim də tələbimiz odur ki, bizə oradan yox, bizə Zığ ətrafından, öz qaldığımızın ərazidən, aşağılardan bir yerdən torpaq sahəsi ayrılsın. Bir də maddi yardım verilsin ki, biz orada evimizi tikə bilək. Bizim tələbimiz budur. Bu da hələ ki, bizə də deyirlər, baxılır. Nazirlər Kabineti deyilir, baxılır, prezident aparatda deyilir, baxılır. İndi hələ qalmışıq iki orqanların o əllərinin arasındakı belə haçan baxılacaq. Problem harcısı bir 4-5 ildir. 4-5 ildir. Yəni deyirəm ki, 59 nəfər bizdən qabaq çıxıb köçürülübdə olur. İcra başçı əvvəl İlqar müəllim idi burada icra başçı. O deyirdi ki, yazıb vermişik Nazirlər Kabinetinə. Hələn bir dəfə də bizə dedi ki, cəmaata dedi ki, buranın açarı mənim əlimdədir. Yəni mən hələ ki, Nazirlər Kabinetinə desəm, mən onu eləyəcəm burada. O da çıxıb gedibdir, intizar gələn icra başçı deyilir ki, verib, yazıb vermişdir Nazirlər Kabinetinə, hələ kim baxılır. İndi hələ kim baxılır, indi gözləyirik bizdə. Kim həsən baxılacaq. Deməli, 1997-ci ildən bu ev tikilib. Harası bir 5-6 il olar, belə bir acınacaqlı bir vəziyyətdəyik. Evlər sürüşmə gedir, evlərdə çatlar əmələ gəlib, böyük bir... Yəni, demək olur ki, fəlakətdir də. Yəni, bir dənə ya zəlzil olsa, ya böyük bir sürüşmə olsa, ailəliklə evin altında qala bilərik. Yəni, belə bir vəziyyətdir. Xahiş edirik. Yəni, bizə kömək etsinlər. Neçə dənə yerə müraciət eləmişik, fövqəladə olsun, icra olsun, prezident aparat olsun. Amma hələ heç bir nəticə yoxdur. Hər kəsə deyir, gözləyin, gözləyin. Ona görə xahiş edirik ki, buna bir tədbir görülsün. Böyük bir fəlakət olmamış. Yəni, ona görə tədbir istəyirik, kömək istəyirik, yalnız kömək istəyirik aidiyyəti qurumlardan. Qazbayev Arif Əlməmmədov. Qablinin onun ibarətçi qədər göz qabandır, ev sürüşü gedir, qonşu ilə evin üstünə çıxır. Qonşu ilə həyətlə, öz həyətimizin divarı əyilir. Və palvala baxın bir dənə, çat-çat, orada bir dənə zəhmət edir, çəkin olan şəhər. Yəni, zəhmət edir. Baxın, çatıda da baxın ki, nə vəziyyətdir var. Suraxanı rayon icra hakimiyyətindən deyirlər ki, qəzalı evlər barədə informasiya toplanılaraq Nazirlər Kabinetinə göndərilir və onların tapşırığı yerinə yetirilir. Nazirlər Kabinetindən isə hələ də cavab almaq mümkün olmayıb.